Vətən müharibəsi nəticəsində mənəvi psixoloji problemlər yaşayan vətəndaşlarımızın psixoterapevtik müalicəsinin təşkili məqsədi ilə 20 yanvar 2021-ci il tarixində Türkiyədən dəvət olunmuş mütəxəssislər ölkəmizə gəlib. Azərbaycan Fövqəladə Hallar Nazirliyinin dəvəti ilə gələn peşəkar klinik psixoloq və psixoterapevtlər vətən müharibəsi nəticəsində psixi problemlər yaşayan vətəndaşlarımızın psixoloji reabilitasiyasının səmərəli təşkilinə yardımcı olacaqlar. Eyni zamanda qazilərin, şəhid ailəsi üzvlərinin, terror aktlarından fiziki mənəvi zərər görmüş insanların psixoterapevtik müalicəsinin təşkili məqsədi ilə həmin mütəxəssislərin Fövqəladə Hallar Nazirliyinin psixoloq mütəxəssisləri ilə birgə fəaliyyət göstərməsi, həmçinin təcrübə mübadiləsinin aparılması nəzərdə tutulur. Vətəndaşlar Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə zəng edərək mütəxəssislərlə görüş vaxtını təyin edib ödənişsiz şəkildə müvafiq psixoterapevtik yardımlar ala bilərlər.